dəfə könüllü fəaliyyətim bir nömrəli Aslan Xidmət Mərkəzində olmuşdu. 2 aylıq bu könüllü fəaliyyəti dövründə özümdə bilmədiyim yeni bacarıqlar kəşf elədim. İlk könüllülük fəaliyyətim Bakı şəhəri İqtisali Aslan Xidmət Mərkəzində olmuşdur. Könüllülük fəaliyyətim ərzində bir sıra tədbirlərdə və layihələrdə aktiv iştirak etmişəm. Aslan Xidmət Mərkəzində istehsala təcrübəmə başlamışdım və daha sonra qərara aldım ki, mən burada könüllü məktəbinin master 1 pilləsinə başlayım. 2015-ci ildə Sumqayıt Aslan Xidmət Mərkəzində könüllü olaraq fəaliyyətə başladım. Master 1 pilləsində olduğum zaman vətəndaşlarla ünsiyyət, insanlarla əlaqələrin qurulması, kollektivdə işləmək bacarığı, lider olmaq, idarəçilik kimi bacarıqları yerləmişdim. Bu istər vətəndaşlarla ünsiyyət, istər liderlik bacarıqları, istər yeni insanlarla tanış olmaq idi. Və bu könüllü fəaliyyətində əldə etdiyim bacarıqlar bundan sonraki kariyer dövrümdə də böyük dəstək, böyük kömək olmuşdu. Könüllü fəaliyyətim zamanı müxtəlif növ təlim və tədbirlərdə iştirak etmişdim. Bunlara BMT-nin Dövlət Xidmətləri Forumu və Management İnnovasiya Forumunda qeyd etmək olar. 4 təlimdə iştirak etdim. Bunlara işgüzar etki, ünsiyyət bacarıqları, vaxtın idarə edilməsi, stresi idarə edilməsi təlimləridir. Master 2 pilləsi çərçivəsində Təhsil Nazirliyinin İnsan Resursları şöbəsində müəyyən bilik və bacarıqlara yiyələndim. Hal-hazırda çalışdığım sahədə bu bilik və bacarıqları tətbiq edirəm. Karyerasında ilk addımları atmaq istəyən gənclər üçün Aslan Könüllülük Məktəbi uğurlu seçim olacaq. Hər kəsi könüllü olmağa səsləyirəm. Uğurlu karyeranın təməli könüllülükdür. Siz də şəxsi inkişaf və uğurlu karyera arasındasınızsa, Aslan Könüllülük Məktəbinə qoşulun.